Salam, xoş gördük. Haqq Səsi TV1-in daimi və sadiq izləyiciləri. Biz çox yaxın bir keçmişdə Azərkeş Atıq Səhmdar Cəmiyyətinin Nəsimi rayon idarəsinin negativ, xəyanətkar əməllərindən bir neçə süjet hazırlayıb efirə vermişdik. Nəsimi rayon idarəsinin hava xətt ustası Bəhram Allahverdiyevin söylədiklərinin 3 hissədə dinləyicilərlə bölüşmüşdük. Biz əslində Azərkeşdən obyektiv bir reaksiya, qanuna uyğun bir açıqlama gələcəyini gözləsək də, əksi baş verdi. Sabiq rəis Turxay Ocaqov hansısa bir klanın sustur əmrinə əsasən Bəhram Allahverdiyev şərəf və ləyaqətin alçaldılması, böhtan maddələri ilə Nərimanov rayon məhkəməsinə verir. Adamda utanan sifət lazımdır. Bakını ölüm təhlükəsi ilə üz-üzə qoyan bu şəxs indi Nərimanov rayon İşıq dairəsində baş mühəndis işləyir. Vaxtilə yol verdiyi ciddi pozuntulara görə işdən qovulan bu zatın yenidən məsul vəzifəyə qaytarılması nə deməkdir? Yəqin Suxoy Turxayın onları şantaj etməsindən qorxurlar. Çünki bütün bu işləri etmək, Bakını ən dəhşətli ölüm təhlükəsi ilə üz-üzə qoymaq Suxoy Turxayın nə başı üçündür, nə də cəsarəti. Bəhram Allahverdiyev real təhlükə ilə üz-üzədir. Onu susturmaq üçün hər yola başvurulacaq. Çünki atom bombasını Bakıya yerləşdirənlər qanırlar ki, vəziyyət heç də ürəkaçan deyil. Biz mövzuya yenidən qayıdacağıq. Daha sərt, daha geniş, daha müfəssəl. Bizi izləməyi unutmayın. Çəkdi və səsləndirdi redaktor İlqar Avşar.